Malqəlb bölgəmizdən aldığımız məlumata görə havaların son zamanlar yağıntılı keçməsi bölgədə insanın hələ də sevincinə səbəb olmayıb. Çünki bu yağıntılar ötən ilki quraqlığı hələ də aradan qaldırmayıb və quraqlıq təhlükəsi bu ildə qalmaqdadır. Regionun ən iri və ən bulsulu çayları qurumaq təhlükəsindədir. Şimal-Qərb bölgəsində mənbəyini Böyük Qafqaz sıra dağlarından götürən çaylarda suyun səviyyəsi demək olar ki, yarı-bayarı azalıb. Bölgə ərazisindən axan və dağıdıcı gücünə görə MDB məkanında Qazaxıstandakı Almatinka çayından sonra ikinci yerdə olan Şinçay, eləcə də Kişçayda bu sululuqdan əsər əlamət qalmayıb. Hər zaman daşqınları ilə sakinləri səksəkədə saxlayan bu çaylar indi ensiz arxları xatırladır. Kişçayında isə vəziyyətin daha acınacaqlı həddə çatdığı deyilir. Ən cürsullu olan Şinçayda 2014-cü ildə əgər bu devrinə müqayisə etsə 1500 litr saniyədə su axırdısa, indi isə 1000 litr enmişdir. İndi dayandığımız Kiş çayında isə keçən il 400 litr su saniyədə var axırdı, indi isə 200 litr enmişdir. Bölgədə cürsulu çaylardan sayılan Zəyzit çay və Küngüt çay isə tamamilə quruyub ki, son 50-60 ildə bu hala təsadüf edilməyib. Ərazi Hidrometrologiya İdarəsindən çaylarda su ehtiyatının azalmasına son illər orta illik temperaturun artmasının səbəb olduğunu deyirlər. Keçən il qış aylarında yağıntının normadan aşağı olması səbəbindən dağlarda qar və buz ehtiyatı yaranmayıb. Bu isə cürsulu çaylarda belə suyun yarı-bayarı azalmasına gətirib çıxarıb. Haradasa ilin bu fəslində orada sululuq 2 yarım 3 kub metr orta göstərici. Amma hal-hazırda orada, misal üçün təxminlə damarçında 1 kub metrdən də aşağıdır. Vəziyyətin ciddiliyini nəzərə alaraq, yay aylarında istər içməli, istərsə də texniki su qıtlığının qarşısını almaq üçün tədbirlər görülür. Bu məqsədlə Şəkidə 14 subarteziyan quyusunun qazılması planlaşdırılır.